Bakıda Avropa Gənclər Yay Olimpiya Festivalının keçirilməsi ilə əlaqədar paytaxtın bəzi küçə və prospektlərində nəqliyyatın hərəkətinə məhdudiyyət qoyulacaq. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi bildirib ki, velosiped idmanı üzrə yarışların keçirilməsi ilə əlaqədar 23 iyul saat 16:00-dan 20:00-dək Səlyan şosesinin 14-cü kilometrindən Bibi Heybət məscidinə qədər nəqliyyatın hərəkəti tamamilə məhdudlaşdırılacaq. Bundan əlavə, iyulun 24 və 25-də saat 9:00-dan 13:00-dək və saat 16:00-dan 20:00-dək Azneft dairəsindən Səlyan şosesinin 14-cü kilometrinə qədər, həmçinin Bayıl qəsəbəsi istiqamətində küçə və prospektlərdə nəqliyyatın hərəkəti tamamilə məhdudlaşdırılacaq. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi sürücülərdən alternativ yollardan istifadə etməyi xahiş edir. Bakı Hərbi Məhkəməsində sabiq deputat Hüseyn Abdullayev, onun anası Zeynəb Abdullayeva, Həbib İmanov, Xalid Əliyev, Namiq Babayev, İntiqam Süleymanov, Pərviz Kazımov, Zaur Quliyev və Nazim Əliyevin cinayət işi üzrə məhkəmə iclası baş tutmayıb. Hakim Həbib Həsənovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin prosesə gətirilmədiyi elan edilib. Proses avqustun 21-nə dək təxirə salınıb. Qeyd edək ki, ötən prosesdə cinayət işi üzrə məhkəmə istintaqı yekunlaşıb və prokuror çıxış üçün vaxt istəyib. Gəncə Şəhər İcra Hakimiyyətinin sabiq başçısı Elmar Vəliyev və Gəncə Şəhər Baş Polis İdarəsinin əməkdaşı, polis serjantı Qasım Aşbazov öldürməyə cəhddə təqsirləndirilən Yunis Səfərovun barəsində seçilmiş həbs qəti imkan tədbirinin uzadılması ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Nəsimi rayon məhkəməsində hakim Şəlalə Həsənovanın sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən Yunis Səfərovun həbs müddəti gələn il fevralın 3-ünə dək uzadılıb. Azərbaycan Mərkəzi Seçki Komissiyası yerli seçki məntəqələrində yerləşdiriləcək məlumat lövhəsi və seçici siyahısı lövhələrinin satın alınmasına dair alış müsabiqəsi keçirir. Ötən il Mərkəzi Seçki Komissiyası dövlət büdcəsindən bu məqsədlər üçün 1 milyon 964,7 min manat yaxud 1 milyon 155 min dollar istifadə edib. Bu satın alma üzrə təkliflər sorğusu iyulun 17-sində elan edilib və potensial iddialılara tələb olunan sənədlərlə tanış olmaq və təkliflərin verilməsi üçün 2 gündən az vaxt verilib. İyulun 22-si və 23-ündə Mənimlə Xalq Partiyasının sədri, Qarabağ Komitəsinin İdarə Heyətinin üzvü Pənah Hüseyin keçirmək istədiyimiz mitinglə bağlı Bakı Şəhər Baş Polis İdarəsinə dəvət edildik. Bizə xəbərdarlıq olundu. Bunu Qarabağ Komitəsinə daxil olan AK Partiyanın rəhbəri Tural Abbaslı deyil. Onun qeyd etməsinə görə Bakı Şəhər İcra Hakimiyyəti komitənin keçirmək istədiyi aksiyanı məqsədə uyğun saymayıb. Abbaslının vurğulamasına görə həm iyulun 22-sində, həm də 23-ündə onlara bildirilib ki, razılaşdırılmamış aksiya keçiriləcəyi halda qarşısı alınacaq. Salam, Kanal 13 efirində xəbərlərə baxırsınız. Ölkəmizdə və dünyada baş verən hadisələrdən anında xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olmağı unutmayın. Keşikçi dağda baş verən sonuncu olaydan sonra Dövlət Sərhəd Xidməti ərazidə ciddi təhlükəsizlik tədbirləri həyata keçirməyə başlayıb. Azərbaycan sərhədçiləri Gürcüstan tərəfindən Manastır kompleksinə gələn keşişləri və ziyarətçiləri əraziyə buraxmayıblar. Bir qrup Gürcüstan vətəndaşı tərəfindən iyul ayının 14-də Keşikçi dağda Azərbaycan sərhədçilərinə qarşı törədilmiş insidentdən sonra Dövlət Sərhəd Xidməti ərazidə ciddi təhlükəsizlik tədbirləri həyata keçirməyə başlayıb. Gürcüstan mediası bununla bağlı bəzi görüntülər paylaşıb. Gürcüstanın Rusavi 2 telekanalının hazırladığı reportajda bildirilir ki, ərazidə önləm alan Azərbaycan sərhədçiləri Gürcüstan tərəfindən Manastır kompleksinə gələn keşikçiləri və ziyarətçiləri əraziyə buraxmayıblar. Ərazidə patrol xidməti həyata keçirən Azərbaycan sərhəd qoşunlarının əsgərləri çəkiliş qrupu ilə gələn keşişlərin Manastıra qalxmasına icazə verməyib. Bu zaman əraziyə gələnləri bəlli bir yerə də Gürcüstan sərhəd polisinin əməkdaşları müşahidə ediblər. Bu zaman ərazidə silahlı halda DSİX-in
Mi-17 helikopteri aşağı hündürlükdə uçuşlar həyata keçirib. Helikopterlə gələn hərbiçilər manastıra getmək istəyən gürcülərə oradan uzaqlaşmalarını əmr ediblər. Təxribatçı kütləni idarə edənlərdən biri olan ictimai fəal David Katsarava isə ötən gün özünün Facebook səhifəsində insidentdən sonra Azərbaycan sərhəd qoşunlarının manastırın yaxınlığında səyyar baza yaratdığını, əraziyə çox sayda canlı qüvvə və texnika cəlb edildiyini yazıb. Haqqınaz və Virtual.org xəbər saytlarının redaksiyasında yoxlamalar başlayıb. Məlumata görə, jurnalist Eynullah Fətullayevin rəhbəri olduğu sözü gedən redaksiyalarda vergidən yayınma halları baş verib. Vergilər Nazirliyinin əməkdaşları Haqqınaz və Virtual.org xəbər saytlarının redaksiyasında yoxlamalara başlayıb. Bu barədə Demokrat Aza mötəbər mənbədən məlumat daxil olub. Məlumata görə jurnalist Eynullah Fətullayevin rəhbəri olduğu sözü gedən redaksiyalarda vergidən yayma halları baş verib. Məsələ ilə bağlı sözü gedən saytların rəhbəri Eynullah Fətullayevlə telefon əlaqəsi saxlasaq da zənglərimizə cavab verən olmayıb. Qeyd edək ki, Eynullah Fətullayev Azərbaycan cəmiyyəti tərəfindən daha çox sifarişi və qalmaqallı, qərəzli yazılar müəllifi kimi tanınır. Turan TV telekanalının əməkdaşı Türkel Azərtürk'ün qohumu siyasi məhbus Emin Saqiyevi karserə salıblar. Bu barədə Demokratik Qüvvələrin Milli Şurası sədri Cəmil Həsənli bildirib. Hüquq müdafiəçilərinin siyasi məhbus kimi tanıdığı Emin Saqiyev karserə salınıb. Bu barədə Demokratik Qüvvələrin Milli Şurasının sədri Cəmil Həsənli bildirib. O əmindir ki, Saqiyev bacanağının Avropadan yayımlanan müxalif Turan TV telekanalının əməkdaşı Türkel Azərtürk'ün jurnalist fəaliyyətinə görə təzyiqə məruz qoyulur. Həsənli siyasi mühacirətdə olan jurnalistlərin və fəalların heç bir təqsiri olmayan qohumlarını təqibə məruz qoyulduğuna görə hakimiyyəti pisləyib. Öz növbəsində Penitensiar Xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Mehman Sadıqov bildirib ki, cəza karserinə salınma cəzası dərhal verilmir. Əvvəlcə məhbusla profilaktik söhbət aparılır. Daxili nizam-intizam pozulmasının yol verilməz olduğu izah olunur. Bunun nəticəsi olmasa, cəza kamerasına salma cəzası verilir, deyə Sadıqov bildirir. Saqiyev 2017-ci ilin noyabrında həbs edilib. Ötən ilin oktyabrında Bakı Ağır Cinayətlər Məhkəməsi tərəfindən böyük ölçüdə narkotik vasitələrin qanunsuz dövriyyəsində təqsirli bilinib və 7 il müddətinə azadlıqda məhrum edilib. Azərbaycan ordusunun bir qrup sülh məramlısı plana uyğun olaraq rotasiya qaydasında Əfqanistana yola salınıb. Dünən Azərbaycan ordusunun bir qrup sülh məramlısı plana uyğun rotasiya qaydasında Əfqanistana yola salınıb. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda bildirilir ki, onlar NATO-nun qətiyyətli dəstək missiyasının tərkibində fəaliyyət göstərəcəklər. Azərbaycan ordusunun Əfqanistandakı sülh məramlı missiyası 2002-ci il noyabrın 20-sindən başlayıb. Hazırda Azərbaycan ordusunun 120 hərbi qulluqçusu, 2 hərbi həkimi və 6 qərargah sahibi olmaqla Əfqanistandakı missiyada iştirak edirlər. NATO-nun qətiyyətli dəstək missiyası 2015-ci ilin yanvarından həyata keçirilir. Xatırladaq ki, 1994-cü ildə Azərbaycan NATO ilə əməkdaşlığa başlayıb. Bu əlaqələrin əsas tərkib hissəsini hərbi əməkdaşlıq, təhlükəsizlik məsələləri üzrə siyasi məsləhətləşmələr və sülh məramlı əməliyyatlar təşkil edir. Bu il iyulun əvvəlində oktyabrdan Bakı-Nyu-York Bakı reysi ilə uçuşların dayandırılacağı bildirilmişdi. Lakin dünən Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti açıqlama verib ki, Bakı-Nyu-York uçuşlarını daha bir il müddətinə davam etdirməyə qərar alıb. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti Bakı-Nyu-York uçuşlarını daha bir il müddətinə davam etdirməyə qərar alıb. Qərar donanmanın texniki imkanlarının optimallaşdırılması və sərnişinlərin çoxsaylı istəklərinin nəzərə alınması ilə izah edilib. Bu barədə iyulun 23-də Azalı Mətbuat Xidməti məlumat verib. Beləliklə, Bakıdan Nyu-Yorka birbaşa reyslər Azərbaycan Milli Aviadaşıcısının qış cədvəli çərçivəsində davam etdiriləcək. Bakı-Nyu-York reysləri həm 2019-2020-ci ilin qış cədvəli, həm də 2020-ci ilin yay cədvəli çərçivəsində həftədə 2 dəfə olmaqla bazar ertəsi və şənbə günləri Boeing 787 təyyarələri ilə yerinə yetiriləcək. İki gənc məlumata görə birinin 19 yaşı var. Putinə suiqəst hazırlayıb. Putinin kortejinin keçəcəyi hissəyə bomba qoyublar. Suiqəstçilər həbs olunub. Polislər bunu nəyə görə etmişsiniz deyə soruşanda isə cavabları bolub. Sadəcə polis qüvvələrinin nə dərəcədə çevik reaksiya verəcəyini yoxlamaq istəyirdik.
Yekaterinburqda Rusiya prezidenti Vladimir Putinin kortejinin keçəcəyi yola bomba qoyulub, amma iki nəfərin hazırladığı xüsusi cihaz partlamayıb. Polis əməkdaşları partlayıcı maddə haqda kortejin gəlişindən 15 dəqiqə əvvəl xəbər tutublar, nəzarət kameraları şübhəli əşya aşkarlayıblar. Yaxınlaşıb qutuya baxıblar, qırmızı izolentlə sarılmış, içində şüşə qab və naqillər gözə dəyib. Tezliklə kortejə zərər vurmağı planlaşdıranlar ələ keçirilir, hələlik onlardan yalnız birinin adı çəkilir. Mikhail Traçimovun cəmi 19 yaşı var, ikinci şübhəlinin həyətləri süpürdüyü bildirilir. Saxlanıların ilkin ifadəsinə görə sadəcə polis qüvvələrinin nə dərəcədə çevik reaksiya verəcəyini yoxlamaq istəyiblərmiş. Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkəmizdə və dünyada baş verən hadisələrdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın. İyulun 24-də saat 22 radələrində Hərbi Hava Qüvvələrinin Mi-29 təyyarəsi ilə qəflətən rabitə əlaqəsi kəsilib və aviasiya vasitəsi radarlardan itib. İlkin ehtimala görə aviasiya qəzası nəticəsində hərbi təyyarə Xəzər dənizinə düşüb. İyulun 24-də saat 22:00 radələrində plana uyğun olaraq gecə vaxtı təlim məşq uçuşları keçirən Hərbi Hava Qüvvələrinin MiG-29 təyyarəsi ilə qəflətən rabitə əlaqəsi kəsilib və aviasiya vasitəsi radarlardan itib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, ilkin ehtimala görə aviasiya qəzası nəticəsində hərbi təyyarə Xəzər dənizinə düşüb. Pilotun axtarışı və xilas edilməsi üçün təxirəsalınmaz tədbirlər həyata keçirilir. Müdafiə Nazirliyinin tapşırığına əsasən yaradılan komissiya qəzanın səbəblərinin araşdırılmasına başlayıb. Hərbi prokurorluq dənizə düşən təyyarə ilə bağlı açıqlama yayıb, cinayət məcəlləsinin 342.2-ci maddəsi ilə isə cinayət işi başlanılıb. Hərbi prokurorluqda Hərbi Hava Qüvvələrinin Mi-29 təyyarəsinin Xəzər dənizinə düşməsi ilə əlaqədar Cinayət Məcəlləsinin 342.2-ci maddəsi ilə cinayət işi başlanaraq Hərbi prokurorluğun təcrübəli və peşəkar işçilərindən ibarət istintaq qrupu yaradılıb və təxirəsalınmaz zəruri istintaq hərəkətləri həyata keçirilməyə başlayıb. Bu barədə Hərbi prokurorluğun mətbuat xidmətində məlumat verilib, bildirilib ki, hazırda ibtidai araşdırma intensiv davam etdirilir, hadisə yeri müəyyən olunaraq baxış keçirilməsi, iş üçün əhəmiyyət kəsb edən predmetlərin götürülməsi, hadisə şahidlərinin dairəsi müəyyən edilərək onların dindirilməsi, müvafiq ekspertizaların keçirilməsi və eləcə də digər zəruri istintaq hərəkətlərinin icrası təmin edilməklə qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlər görüləcək. Qeyd olunub ki, Azərbaycan hərbi prokuroru Ədliyyə general-leytinantı Xanlar Vəliyev də istintaq qrupu ilə birlikdə hadisə yerinə gedib. Nida Vətəndaş Hərəkatının üzvü Bayram Məmmədov iyulun 24-də Bakı Şəhər Baş Polis İdarəsinə çağırılması ilə bağlı məlumat yaymışdı. Bakı Şəhər Baş Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyev Kanal 13-ə müsahibəsində bildirib ki, Bayram Məmmədovun dedikləri yalandır və bu barədə yayılan xəbərlər həqiqəti əks etdirmir. Bakı Şəhər Baş Polis İdarəsinə belə bir şəxsin çağırılması barədə məlumat yoxdur. Nida Vətəndaş Hərəkatının üzvü Bayram Məmmədov iyulun 24-də Bakı Şəhər Baş Polis İdarəsinə çağırılması ilə bağlı məlumat yayıb. O bildirib ki, Bakı Şəhər Baş Polis İdarəsindən atasına zəng ediblər. Atasına zəng edən şəxs özünü idarənin tədqiqat şöbəsinin əməkdaşı kimi təqdim edib və bugün idarəyə gəlməsini istəyib. Bakı Şəhər Baş Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyev Kanal 13-ə müsahibəsində bildirib ki, Bayram Məmmədovun dedikləri yalandır və bu barədə yayılan xəbərlər həqiqəti əks etdirmir. Bakı Şəhər Baş Polis İdarəsinə elə bir şəxsin çağırılması barədə mətbuat xidmətində heç bir məlumat yoxdur. Sosial şəbəkələrdə Bayram Məmmədovun Bakı Şəhər Baş Polis İdarəsinin təhqiqat və istintaq şöb idarəsinə çağırılması ilə bağlı yayılan məlumatlar həqiqətə uyğun deyil. Bakı Şəhər Baş Polis İdarəsinə Bayram Məmmədov adlı şəxs nə dünən, nə bugün, nə də sabah çağırılması ilə bağlı heç bir
tapşırıq və göstəriş yoxdur. Və bu məlumatın hardan alınması, kim tərəfindən yayılması bizim üçün qaranlıqdır. Əgər məlumat olanlar, bilənlər varsa bu məlumatlardan və onu çağıran kimdirsə, bizə məlumat versin, biz də öz növbəmizə tədbir görək ki, Bayram Məmmədovun Bakı şəhər baş polis idarəsinə çağırılması iddiasında olan adam kimdir və bu adam nədən maraqlıdır? Niyə Bakı şəhər baş polis idarəsinin adı Bakı şəhər baş polis idarəsinin aid olmayan məsələdə hallandırılır? AXÇP sədrinin müavini Gözəl Bayramlı iyulun 25-də pasportunu alıb. Gözəl Bayramlı pasportunun verilməsini cəmiyyətin sərt təpkisi ilə əlaqələndirib. AXÇP sədrinin müavini Gözəl Bayramlı iyulun 25-də pasportunu alıb. Bu barədə Gözəl Bayramlı özü Facebook hesabında yazıb. Gözəl Bayramlı pasportunun verilməsini cəmiyyətin sərt təpkisi ilə əlaqələndirib. Stat. Nəhayət, bugün pasportumu aldım. Məsələyə cəmiyyətin sərt reaksiyası öz təsirini göstərdi. Buna görə də hər kəsə bir daha təşəkkür edirəm. Var olun. Statın sonu. AXÇP sədrinin müavini Gözəl Bayramlı dünən səhhətindəki problemlərlə əlaqədar təcili müalicə olunmasını xatırladaraq qonşu ölkəyə getməsinə problem yaradıldığını yazmışdı. Gözəl Bayramlı 2017-ci ilin mayında Gürcüstandan qayıdarkən Sınıq Körpü Gömrük Keçid məntəqəsində saxlanmışdı. Onun çantasından bəyan edilməmiş 12 min dollar tapıldığı iddia olunaraq barəsində Cinayət Məcəlləsinin 206-cı maddəsi ilə cinayət işi başlandı. Qazax rayon məhkəməsinin hökmü ilə Gözəl Bayramlıya 3 il həbs cəzası verildi. Dövlət əleyhinə çağırışlarda ittiham olunaraq məhkum edilən kriminal az saytın baş redaktoru Anar Məmmədovun işi üzrə Avropa İnsan Hüquqları Məhkəməsinə göndərilən şikayət Azərpoçta saxlanılır. Bu barədə baş redaktorun özü məlumat verib. Dövlət əleyhinə çağırışlarda ittiham olunaraq məhkum edilən kriminal az saytının baş redaktoru Anar Məmmədovun işi üzrə Avropa İnsan Hüquqları Məhkəməsinə göndərilən şikayət Azərpoçta saxlanılır. Bu barədə baş redaktorun özü məlumat verib. Jurnalistin sözlərinə görə şikayətlər təyinat ölkəsinə göndərilmir. Stat. Yəqin ki, mənim Avropa İnsan Hüquqları Məhkəməsinə göndərdiyim məktublar sonradan itdi deyə rəsmiləşdiriləcək. Azərbaycan hökuməti insan hüquqlarının və əsas azadlıqlarının müdafiəsi haqqında konvensiyanın 34-cü maddəsini kütləvi şəkildə pozur. Statın sonu. Azərbaycan Türkiyə üçün viza rejimini aradan qaldırır. Bu barədə Türkiyə mətbuatı Xarici İşlər Nazirliyinin başçısı Mövlud Çavuşoğlu istinadən məlumat yayıb. Azərbaycan Türkiyə üçün viza rejimini aradan qaldırır. Bu barədə Türkiyə mətbuatı Xarici İşlər Nazirliyinin başçısı Mövlud Çavuşoğlu'na istinadən yazıb. Xarici İşlər Nazirliyinin başçısı bildirib ki, sentyabrın 1-dən Azərbaycan Türkiyə vətəndaşları üçün viza rejimini ləğv edəcək. Bununla bağlı Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin mətbuat xidməti açıqlama yayıb. Açıqlamada deyilir. Xalqlarımız arasında ortaq etnik, mədəni, tarixi köklərə, qardaşlıq və dostluq həmrəyliyinə sökənən Azərbaycan və Türkiyə əlaqələri Ulu Öndər Heydər Əliyevin Bir Millət, İki Dövlət kəlamına uyğun olaraq ən yüksək səviyyədədir. Hər tərəfli inkişaf edən Azərbaycan-Türkiyə strateji tərəfdaşlığı ölkələrimiz arasında viza sahəsində əməkdaşlığın dəyərləndirilməsini və xalqlarımızın sərbəst gediş-gəlişinin təmin edilməsi zəruriyyətini şərtləndirir. Bu baxımdan Azərbaycan Respublikasına 30 günədək müddətə səfər etmək istəyən Türkiyə Respublikasının ümumvətəndaş pasportuna malik vətəndaşları üçün 1 sentyabr 2019-cu il tarixindən etibarən viza tələbi ləğv edilir. Azərbaycan Respublikası Xarici İşlər Nazirliyi tərəfindən Türkiyə Respublikasının Xarici İşlər Nazirliyinə viza tələbinin ləğvi ilə bağlı not ünvanlanıb. Əlavə edək ki, Azərbaycan Respublikası ərazisində 30 gündən artıq qalmaq istəyən Türkiyə Respublikası vətəndaşlarının statusu Azərbaycan Respublikasının müvafiq qanunları ilə tənzimlənir. Türkiyə Respublikası hökumətinin qərarına əsasən bu ölkəyə 30 günədək səfər edən Azərbaycan Respublikası vətəndaşları viza tələbindən azad edilmişdi. Avropa İnsan Hüquqları Məhkəməsi Rəsul Cəfərov, Emin Hüseynov və Səbuhi Qafarovun şikayətlərini təmin edib. Avropa İnsan Hüquqları Məhkəməsi ərizəçilərin Avropa Konvensiyasının 11-ci zəmanət verilən hüququn pozulduğu qənaətinə gəlib və onlara 4500 avro məbləğində pul təzminatı verilməsi barədə qərar çıxarıb.
Avropa İnsan Hüquqları Məhkəməsi bugün Cəfərov və digərləri Azərbaycana qarşı işi üzrə qərarını açıqlayıb. Avropa İnsan Hüquqları Məhkəməsi ərizəçilərin Avropa Konvensiyasının 11-ci zəmanət verilən hüququnun pozulduğu qənaiyyətinə gəlib və onlara 4500 avro məbləğində pul təzminatı verilməsi barədə qərar çıxarıb. Şikayət vətəndaş cəmiyyəti fəalları Rəsul Cəfərov, Emin Hüseynov və Səbuhi Qafarov tərəfindən Azərbaycan hakimiyyətinin onların 2011-ci ildə hüquq müdafiə fəaliyyəti həyata keçirmək məqsədi ilə təsis etdikləri İnsan Hüquqları Klubunu qeydiyyata almaqdan imtinası ilə əlaqədar verilib. Hakimiyyətin yekun imtina səbəbi kimi, təsis edilmiş QHT-nin təşkilatın sənədlərində qanunun nümayəndəsinin səlahiyyətlərini göstərə bilməməsi göstərilib. Yerli məhkəmələr təsisçilərin qeydiyyatdan imtina ilə bağlı şikayətlərini təmin etməyib. Avropa İnsan Hüquqları Məhkəməsi Azərbaycanın qeydiyyat haqda milli qanun vericiliyinin aydın olmadığını və fərqli təfsirlərə imkan vermədiyini müəyyən edib. ASTV-nin sabiq sədri Arif Alşanov yenidən ailə həyatı qurub. O, Mədəniyyət kanalının aparıcısı, həmçinin televiziyanın solisti Ayşə Məstanov ilə nigaha girib. ASTV-nin sabiq sədri Arif Alşanov yenidən ailə qurub. O, Mədəniyyət kanalının aparıcısı, həmçinin televiziyanın solisti Ayşə Məstanov ilə nigaha girib. Cütlüyün izdivacdan bir oğlu var. Mənbə bildirir ki, Ayşə Məstanova Arif Alşanov işdən azad edildiyi gün telekanalı tərk edib. Xatırladaq ki, Arif Alşanov bu il yanvarın 15-də Prezident İlham Əliyevin imzaladığı sərəncamla ASV-nin sədrliyindən azad edildi. Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkəmizdə və dünyada baş verən hadisələrdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın. Bugün axşam saatlarında kanalımızın sosial media hesablarına hücum olunub və 200 minlik Instagram və 199 minlik Facebook hesabımız uğurlanıb. Hesablarımızı hücum edib ələ keçirən şəxslərin adı sosial mediada Murad Hamidov və Yunus Azəridir. Əziz izləyicilər, Azad Mediaya bizə dəstək olmaq üçün kanalımıza abunə olun. ATƏT-in kütləvi informasiya vasitələri azadlığı üzrə nümayəndəsi Arlem Dezir yılın 25-də Vaşinqtonda Konqres qarşısında Azərbaycandakı müstəqil kütləvi informasiya vasitələrinin ağır durumu barədə çıxış edib. O, Azərbaycanın müstəqil kivlərin səsini boğmağa son qoymağa çağırıb. ATƏT-in kütləvi informasiya vasitələri azadlığı üzrə nümayəndəsi Arlem Dezir təşkilatın üzvü olan Azərbaycan kimi bəzi dövlətləri müstəqil kivlərin səsini boğmağa, son qoymağa çağırıb. Bunun yol verilməz olduğunu qeyd edib. Dezir iyulun 25-də Vaşinqtonda Konqres qarşısında ilk çıxışı zamanı deyib, Azərbaycandakı vəziyyət bizdə dərin narahatlıq hissi yaradır. Biz həqiqətən Azərbaycanın ATƏT qarşısında müstəqil kütləvi informasiya vasitələri və müxalif səslər ölkədəki vəziyyətlə bağlı öz mövqeyini bildirmək imkanına malik olanlarla bağlı öhdəliklərinə riayət etməsini istəyirik deyə Dezir Helsinki Komissiyası kimi məşhur olan Avropada Təhlükəsizlik və Əməkdaşlıq Komissiyası tərəfindən təşkil edilmiş dinləmələr də bildirib. Nümayəndələr Palatasının üzvü Alice Hastings sual verərək Azərbaycanın ən böyük jurnalist həbsxanaları arasında olduğunu, ATƏT regionunda Türkiyədən sonra ikinci yerdə olduğunu və bunun xüsusi narahatlıq doğurduğunu xatırladı. O qeyd edib ki, Azərbaycan hazırda heç bir müstəqil televiziyanın, çap nəşrinin, radio şəbəkənin olmadığı bir ölkədir. Azərbaycan onlayn kivlərə qarşı repressiyaları gücləndirib. Azərbaycan dilində demək olar ki, bütün müstəqil xəbər saytları bloklanıb və onlayn informasiya ilə bağlı hüquqi məhdudiyyətlər. İyulun 24-ü təlim məşq uçuşları həyata keçirən zaman radardan itən Azərbaycan hava qüvvələrinə məxsus Mi-29 təyyarəsinin tapıldığı bildirilir. Pilotun axtarışları isə davam etdirilir. İyulun 24-ü təlim məşq uçuşları həyata keçirən zaman radardan itən Azərbaycan hava qüvvələrinə məxsus Mi-29 təyyarəsinin artıq tapıldığı bildirilir. Bu barədə təyyarədəki pilotun yaxını politoloq Qabil Hüseynli danışıb. Qabil Hüseynlinin sözlərinə görə bugün iyulun 26-sında hərbi
təyyarənin quruya çıxarılacağı gözlənilir. Stat təyyarənin tapıldığı deyilir. Təxminən Giləzi ilə Şurabad ərazisində olduğu söylənilir. Kranla quruya çıxarılacaq. Statın sonu. Qabil Hüseynli əlavə edib ki, hazırda o da hadisə yerinə yollanıb. Amma rəsmi qurumlar hələlik təyyarənin tapılması ilə bağlı hər hansı açıqlama verməyiblər. Müdafiə Nazirliyi müşavirə keçirib. Müdafiə Nazirliyinin rəhbərliyi iyulun 25-də hərbi hava qüvvələrinə məxsus təyyarənin qəzanın səbəblərinin araşdırılması və müvafiq tədbirlərin həyata keçirilməsi məqsədi ilə yaradılan əməliyyat qərargahında olub. Zakir Həsərinovun rəhbərliyi ilə xidməti müşavirə keçirilib. Nazir digər dövlət qurumları ilə qarşılıqlı fəaliyyətin davam etdirilməsi barədə müvafiq göstərişlər verib. Bugün saat 14:10 radələrində İran İslam Respublikasının bayrağı altında üzən quru yük gəmisi Lənkəran limanı yaxınlığında qəzaya uğrayıb. Fövqəladə Hallar Nazirliyinin 2 helikopteri və Dövlət Sərhəd Xidmətinin gözətçisi gəmisi hadisə yerində xilas etmə əməliyyatlarına başlayıblar. Bugün saat 14:10 radələrində İran İslam Respublikasının bayrağı altında üzən Şabahəng quru yük gəmisindən Lənkəran limanı yaxınlığında qəzaya uğraması ilə bağlı Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinə qəza həyəcanı siqnalı daxil olub. Bu barədə Dövlət Dəniz Agentliyi məlumat yayıb. Qeyd edilib ki, qərargah tərəfindən Fövqəladə Hallar Nazirliyinin 2 helikopteri və Dövlət Sərhəd Xidmətinin gözətçi gəmisi hadisə yerində xilas etmə əməliyyatlarına cəlb edilib. Azərbaycan Türkiyə vətəndaşları üçün viza rejimini ləğv etdikdən sonra Rusiya da Türkiyə vətəndaşları üçün viza rejimini ləğv etdi. Rusiya Ankaradan da eyni jesti gözlədiyini deyib. Rusiya prezidenti Vladimir Putin Türkiyə Respublikası ilə bağlı bəzi xüsusi iqtisadi ölçülərin ləğv edilməsi barədə sərəncam imzalayıb. Bu barədə iyulun 25-də iki ölkə arasında 2010-cu il sazişinin yenilənməsi ilə bağlı verilən qərarda deyilir. Yeni sərəncama görə həm adi ümumi vətəndaş xarici pasportu, həm də xidməti vəsiqəsi olan Türkiyə vətəndaşları Rusiyaya hansı səbəbdən gəlmələrindən asılı olmayaraq əksər məhdudiyyətlərdən azad olunacaqlar. Rusiya tərəfi isə bu qərarın qarşılığında Türkiyəyə getmək istəyən xidməti pasportu olan Rus vətəndaşları ilə bağlı rəsmi Ankaradan eyni addımı gözlədiyini deyib. Sədərək Ticarət Mərkəzinin ərazisində yanğın baş verib, hadisə yerinə dərhal yanğın söndürmə maşınları cəlb olunub. Xarici ölkələrdə küçələrdə gördüyünüz küçə musiqiçilərini Bakıda da görəcəksiniz. Küçə sənətçisi kimi fəaliyyət göstərmək istəyənlər bugündən Bakı Turizm İnformasiya Mərkəzinə müraciət edə bilərlər. Kastinqdən keçdikləri təqdirdə 3 ay ərzində seçilmiş ərazidə bacarıqlarını nümayiş etdirə biləcəklər. Bakıda küçə sənətçisi kimi fəaliyyət göstərmək istəyənlər bugündən Bakı Turizm İnformasiya Mərkəzinə müraciət edə bilərlər. Bunu Bakı Turizm İnformasiya Mərkəzinin direktoru Rüfət Bağırov küçə sənətçiləri adlı layihənin təqdimatında çıxış edərkən deyib, onun sözlərinə görə ayda bir dəfə mərkəz tərəfindən müraciət edilən bacarıqlı şəxslərin kastingi keçiriləcək. Kastingdən keçən istedadlı şəxslər 3 ay ərzində seçilmiş ərazidə bacarıqlarını nümayiş etdirə biləcəklər. Sənətçilər 3 ay başa çatdıqdan sonra müddətin uzadılması üçün yenidən mərkəzə müraciət edə bilərlər. Seçimdən keçənlər fəaliyyət göstərmək üçün heç bir rüsum ödəməyəcək və qazandıqları bütün vəsaiti özlərinə götürəcəklər. Bağırov əlavə edib ki, dövlət qurumlarının dəstək olduğu layihə çərçivəsində seçim mərhələsini uğurla adlayan sənətçilər Bakı Turizm İnformasiya Mərkəzi tərəfindən Bakının Nizami küçəsində, İçəri şəhərdə və Dəniz kənarı bulvar ərazisində çıxış etmələri üçün rəylər veriləcək. Layihə çərçivəsində aktyorlar, musiqiçilər, rəssamlar, rəqqaslar və digər yaradıcı şəxslərə öz istedadlarını nümayiş etdirməyə lazımi şərait yaradılacaq. Salam, kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən hadisələrdən anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olun. Dünən Azərbaycan ordusunun 2 əsgəri dünyasını dəyişib, onlardan Ramil Fariz oğlu Cəlilov top vurma nəticəsində öldüyü, baş leytinant Kəmran Elçinoğlu Əliyev isə əsgər yoldaşı tərəfindən ehtiyatsızlıq nəticəsində öldürüldüyü deyilir. Digər versiyaya görə isə Kəmran Əliyevin intihar etdiyi deyilir.
Dünən daha bir Azərbaycan hərbiçisinin nəşi evinə gətirilib. Bu, Tərtər rayonunda xidmət etdiyi bildirilən Azərbaycan Milli Ordusunun zabiti baş leytinant Kamran Elçinoğlu Əliyevdir. Məlumatı ilk olaraq sosial şəbəkədə jurnalist Əzizə İsmailova paylaşıb. Zabitin nəşi Bakıya Binəqədi rayonu Məsud Davudoğlu küçəsindəki evinə gətirilib. Əzizə İsmailovanın qonşulardan əldə etdiyi məlumata görə 25 yaşlı zabit özünü güllə ilə vuraraq intihar edib. Başqa bir mənbə isə onun öz hərbiçi yoldaşı tərəfindən ehtiyatsızlıqdan vurularaq öldürüldüyü bildirilir. İyulun 26-sında Azərbaycan ordusunun əsgəri Ramil Farizoğlu Cəlilovun nəşinin yaşadığı Bakı şəhərinin Sultəpə qəsəbəsinə gətirildiyi bildirilir. Yaxınlarının verdiyi məlumata görə 21 yaşlı Ramil Cəlilovun Ağdamdakı N saylı hərbi hissədə xidmət etdiyi deyilir. İlkin məlumatlara görə əsgər elektrik cərəyanı vurması nəticəsində ölüb. Ailəsi ətraflı açıqlama verməkdən imtina edib, Müdafiə Nazirliyi hadisə ilə bağlı hər hansı məlumat yaymayıb. Qeyd edək ki, Xəzər Hərbi Tədqiqatlar İnstitutunun yaydığı məlumata görə 2019-cu ildə Azərbaycan təhlükəsizlik və müdafiə sektorunda ən azı 20 hərbi qulluqçu ölüb, onların 5 nəfəri döyüş, 15 nəfəri isə geri döyüş itkisidir. Dünən Lənkəran yaxınlığında batan İranın Şəbahəng gəmisinin bütün ekipajı xilas edilib, onlardan 7-si İran, 2-si Hindistan vətəndaşıdır. Xilas edilənlər Bakıya gətirilib. İyulun 26-sında Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizəsinin Başkomanda Nəzarət Mərkəzinə İran bayrağı altında üzən Şəbahəng quru yük gəmisinin Lənkəran reydində sahildən 15 mil məsafədə batmaq təhlükəsi ilə üzləşməsi barədə məlumat daxil olub. Cənub istiqamətində Dövlət Sərhədinin mühafizəsini həyata keçirən tufan tipli sərhəd gözətçi gəmisi dərhal hadisə yerinə göndərilib. Bundan başqa əraziyə Fövqəladə Hallar Nazirliyinin 2 helikopteri cəlb olunub. Sərhəd gözətçi gəmisi və helikopterlər hadisə yerinə çataraq xilas etmə əməliyyatına başlayıb. Batan gəminin 9 nəfərdən ibarət olan ekipajı tam heyətlə xilas edilib. Gəmi heyəti xilas edildikdən sonra saat 16:22-də gəmi batıb. Gəminin xilas edilmiş heyət üzvləri Bakıya gətirilib. Heyət üzvlərindən 7 nəfəri İran, ikisi isə Hindistan vətəndaşıdır. Gəminin batmasına səbəb kimi ağır yükün olması və fırtınalı hava şəraiti göstərilir. Azərbaycanın sabiq Xarici İqtisadi Əlaqələr Naziri Qüdrət Quliyev öz oğlundan imtina edib, səbəb isə oğlunun Azadlıq qəzetinə verdiyi açıqlama olub. Azərbaycanın sabiq Xarici İqtisadi Əlaqələr Naziri Qüdrət Quliyev öz oğlundan imtina edib, bu barədə o şəxsi Facebook səhifəsində yazıb. Məlumata görə, bu addım atmağa Quliyevi Amerika Birləşmiş Ştatlarına köçmüş oğlu Mona Quliyev müxalif Azadlıq qəzetinə verdiyi qalmaqallı müsahibəsi vadar edib. Quliyev bildirib ki, ailəsi Monadan imtina edir və onun siyasi fəaliyyətinə görə heç bir məsuliyyət daşımır. Xatırladaq ki, 5 ildir ki, ABŞ-da yaşayan Murad Quliyev reper kimi özünü sınayıb. O, Azərbaycanın xalq artisti Aygün Kazımova ilə duet oxuyub. Quliyev Kazımova ilə birlikdə Tənha Qadın mahnısını ifa edib. Əli Həsənovun xanımı Kaspi Liseyi Ümumi Təhsil Məktəb MMC-nin sahibi Sona Vəliyevanın məhkəmə işi davam edir. Prosesdə Kaspi Liseyinin direktoru Elnur Əliyev şahid qismində dindirilib, liseydə 564 min manat mənimsəməsi ilə bağlı cinayətçi Elnur Əliyevin Daxili İşlər Nazirliyinin baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinə müraciət əsasında başlanıb.
Bakı Ağır Cinayətlər Məhkəməsində Azər Paşayevin sədirliyi ilə Kaspi Liseyin Ümumtəhsil Məktəbi MMC-də 564 min manatlıq mənimsəmə ilə bağlı növbəti məhkəmə prosesi keçirilib. Prosesdə Kaspi Liseyinin direktoru Elnur Əliyev şahid qismində dindirilib. Liseydə 564 min manatı mənimsəmə ilə bağlı cinayətçi Elnur Əliyevin Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə müraciəti əsasında başlanıb. Şahid bildirib ki, liseyə 2018-ci ilin mart ayından rəhbərlik edir və təqsirləndirilən şəxs Tural Məmmədovun baş mühasib vəzifəsinin icrasından razı deyildi. Onun sözlərinə görə hesabatlar vaxtı-vaxtında verilmirdi, veriləndə isə səhv verilirdi. Stat. Keçən ilin sentyabr ayında növbəti dəfə hesabat verilməyəndə mən Tural Məmmədov və digər təqsirləndirilən şəxs mühasib Fərahim Möhbalıyevin işdən azad olunması ilə bağlı təsisçiyə müraciət etdim. Lakin o, həmişə Məmmədova həddindən artıq dəstək verirdi və arxasında dururdu. Ona görə də bu dəfə məndən onları ofisə digər işə köçürməyi xahiş etdi. Mən onlardan kassanı təhvil alanda 400 min kəsir aşkar etdim. Növbəti gün kassa qəbzlərinin sayında kəsir məbləği bundan da artıq çıxdı. Komissiya yaradıldı, məlum oldu ki, 560 min əksikdir. Məmmədov mənə dedi ki, təsisçi ilə təkbətək görüşmək istəyir. Görüşdə mən də iştirak etdim. Əvvəl Tural bildirdi ki, pulun bir hissəsini götürüb iş qurmaq istəyib. Sonra isə əlində kağız gələrək and içdi ki, çatmayan 560 mini ödəyəcək. Mən onun sözlərinə inanmadım. Statın sonu. Təqsirləndirilən Tural Məmmədov isə bildirib ki, liseyin təsisçisi olan Sona Vəliyeva ilə görüşəndə Əliyev yox idi. Həmin görüşdə Vəliyeva ona ərizə yazaraq pulun götürülməsini öz üzərinə götürməsini dedi. Əks təqdirdə polisə müraciət edəcəyini bildirdi. Həmin görüşdə siz yox idiniz. Mən Sona Vəliyevanın qol çəkdiyi daxili ödəniş qəbzlərini gətirdim. Onları niyə başqa adı ilə tikmisiniz, deyə Məmmədov soruşub. Daha sonra vəkil Elçin Sadıqov liseydə işçilərə verilən əmək haqqının 90%-nin nağd şəkildə verilməsindən Əliyevin xəbəri olub-olmadığını soruşub. Əliyev suala cavab olaraq, mən direktor olandan sonra əmək haqqları bank vasitəsilə verilir, deyib. Təqsirləndirilən şəxslər isə bildiriblər ki, maaşların nağd şəkildə verilməsi barədə tapşırığı onlara rəhbərlik verib. Daha sonra təqsirləndirilən şəxslər bildirib ki, onlardan 714 qəbz götürülüb və Əliyevdən qəbzlərin kassa mədaxil orderləri yoxsa daxili ödəniş qəbzləri olduğunu soruşublar. Əliyev suala cavab verməyib. Biz banklarla işləmək üçün köçürmələri bank vasitəsilə aparmaq üçün 5 bankdan ibarət siyahını tərtib etdik. Lakin bu siyahı qəbul olunmayıb. Sona Vəliyeva deyib ki, Paşa Bankla işləyə bilmərik, çünki pulumuz orada olsa, biz pulu Heydər Əliyev fonduna köçürməli olacaq. Tural Məmmədov həmçinin əlavə edib ki, hər gün pulu Sona Vəliyevaya verildi və həmin pulları Etibar Əliyevlə bir yerdə sayırdı. Əliyev isə mən səninlə heç bir pul saymamışam, deyə cavab verib. Növbəti məhkəmə prosesi avqustun 2-sinə təyin edilib. Xatırladaq ki, ölkə prezidentinin köməkçisi Əli Həsənovun xanımı Sona Vəliyeva Kaspi Liseyi MMC-nin təsisçisidir. Cinayət işində onun da adı keçir və bu ad məhkəmədə bir neçə dəfə hallanıb. Müsavatçı Azad Həsənov artıq 6 gündür ki, aclıq aksiyası edir. Müsavat partiyası Azad Həsənov barəsində bəraət hökmünün çıxarılması və onun dərhal azad olması tələbi ilə bəyanat qəbul edib. Siyasi məhbus Azad Həsənov artıq 6-cı gündür ki, aclıq aksiyasını davam etdirir. Bugün Müsavat partiyası Azad Həsənov barəsində bəraət hökmünün çıxarılması və onun dərhal azad olunmasını tələbi ilə bəyanat yayıb. Bəyanatda deyilir, Müsavat partiyasının üzvü olduğu üçün təqiblərə məruz qalan Azad Həsənov həbs təhlükəsi altında ölkəni tərk edib mühacirətə getməyə məcbur olub. Azad Həsənov xəstə atasını son dəfə görmək üçün ölkəyə döndüyü gün qondarma ittihamlarla siyasi sifarişlə həbs olunub. Azad Həsənova qarşı aparılan istintaq işi və konkret ittihamlar vəkili tərəfindən tamam ifşa olunduqdan sonra məhkəmə prosesi məqsədli şəkildə uzadılmaqdadır. Azad Həsənov məhkəmə prosesinin uzadılmasına etiraz olaraq artıq 6 gündür ki, çətin həbsxana şəraitində aclıq aksiyası keçirir. Müsavat partiyası Azad Həsənova qarşı aparılan qondarma məhkəmə araşdırmasının ən qısa zamanda bitməsini, onun haqda bəraət hökmü çıxarılmaqla dərhal azadlığa buraxılmasını tələb edir. Azad Həsənovun vəkili Osman Kazımov Amerikanın səfiri ilə görüşüb, bu barədə o öz Facebook hesabında yazıb. Müsavatçı gəncin vəkili Osman Kazımov Amerikanın Azərbaycandakı səfiri Lee Litzenberger ilə görüşüb. Vəkilin verdiyi məlumata görə görüşdə siyasi məhbusların durumu, Azad Həsənovun açlıq aksiyası, Mustafa Hacıbəyliyə qarşı çıxarılan
hökm və digər məsələlər müzakirə olunub. ABŞ səfiri ilə Azərbaycanda insan hüquqları ilə bağlı məsələni müzakirə etdik. Cənab Li kifayət qədər xoş təəssürat bağışladı. Azərbaycanda insan hüquqları və vəkilliklə bağlı geniş məlumata malikdir, deyə Osman Kasımov öz Facebook hesabında yazıb. Azərbaycan manatı üçüncü dəfə devalvasiya ilə üz-üzədir. Vəziyyətin ağırlığı baş bankiri də narahat edib. Bugün Azərbaycan Dövlət Neft Fondunun 800 milyon manatlıq satılmayan vəsaiti var. Əgər həmin vəsait bazara çıxsaydı, manatın məzənnəsi xeyli möhkəmlənərdi. Bunu Azərbaycan Mərkəzi Bankının sədri Elman Rüstəmov keçirdiyi mətbuat konfransında deyib. Hazırda manat devalvasiya təhlükəsi ilə üzbəüzdür, amma biz manatın bağlaşmasını istəmirik. Bunun təkcə müsbət deyil, həm də mənfi tərəfləri var, deyə bankir bildirib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti həftədə görüşmə ümidi ilə. Sağ olun.